Elmar 8 il bundan qabaq vurulmuşdu, güllə ilə vurulmuşdu. Ancaq ondan sonra mən hesab edirəm ki, Azərbaycan mediası hər gün, hər saat güllə ilə vurulur, görünməyən güllələrlə vurulur. Çünki sıxıntılar çox böyükdür və bir gün bizim sıralarımız faktiki olaraq o insanlar ölməyiblər. Yəni onlar real güllələrlə vurulmayıblar. Ancaq əksəriyyəti bir gün vurulmuş sayıla bilər. Çünki onlar Hüsəngəldə deyillər. Bizim də bir gün burada deyillər. Mən onları da qınamaq istəmirəm, açığını. Çünki kim nə qədər bacarıb bu mübarizəni aparıb, kim nə qədər bacarıb dözüb. Və bəlkə də onlar burada olmasalar da, bəlkə də mən inanıram ki, çoxları yenə də, yəni ürəklərində yəni bu prosesi və bu problemləri bilir, duyur. Mən gözləyirdim ki, burada çoxlu gənclər olacaq və onlar 8 il bundan əvvəl yeniyetmə idilər, bəlkə də. İndi artıq gənclər və Elmarın qətlə yetirilməsindən biz onlara danışacağıq ki, Elmar necə oldu qətlə yetirildi, hansı formada onu qətlə yetirdilər və bugün həmin təhlükə varmı yenə də jurnalistlərin üzərində, ya yoxdur. Təəssüflər olsun ki, burada da biz həmin o gəncləri görə bilmədik. Elmar bəşəri bir insandı, çünki bəşəri dəyərlər uğrunda mübarizə aparırdı. Bundan sonra Azərbaycanda belə bir insanlar yetişəcək, yetişməyəcək, mən onu bilmirəm. Amma hər kəsin haqqı uğrunda mübarizə aparan bir insan idi. Yəni söz azadlığı bir insanın haqqı deyil. Söz azadlığı bir sərhəd içərisində olan azadlıq deyil, sərhəd üstü bir azadlıqdır. Yəni Elmar o azadlığı uğrunda mübarizə aparırdı və onu qətlə yetirdilər. Liftdən qalxmayıb da ayağına. Yuxarıda dayanmışmış. Burada onu vurur. Bu ayaqla qalxırlar belə. Elmar ayaqla qalxırdı. Amma həmin adam ola bilər ki, liftdən çıxıb. Liftdən də. Amma buna birinci güllə belə ağzına istiqamətləndirdiyinə görə o əlini kənarlaşdıra bilmişdi onu. Amma sonrakı güllə, sonuncu güllə ona öldürücü olmuşdu. O da onun yan tərəfindən vurmuşdular böyüyündən. Çünki Elmarın ağzına güllə açılmışdı, başına açılmışdı, ürəyinə açılmışdı, heç biri düşməmişdi. Sonra görəndə ki, bu yəni o sağ qalacaq və ən nəhayət boşluğa vurmuşdular. Ondan da içi daxili qansızma olduğuna görə əslində Elmar rəhmətə gəldi. Əgər qansızma olmasaydı, bəlkə də onu həmin an xilas eləmək mümkün olardı. Hər halda, çox sağ olun. Onlar əzəl edəsək.